edirik Vüsal Bey. Təşəkkür edirik. Şirkətin prinsiplərinə sadiqlik məncə bundan gözəl nominasiya nə ola bilər ki? Ümumiyyətlə bütün nominasiyalarımız gözəldir, amma həqiqətən də əsl mən bu xanımın adı gələndə düşünürəm ki, əsl Azərbaycan xanımı, xanım, xatın, heç bir problemlərdə heç vaxt adı hallanmayan, daima özü gözəl, sakin, mülayim, yenə də bir sözlə, əsli Azərbaycan xanımı şirkətin prinsiplərində sadiqlik nominasiyasında mən bu səhniyə Atakişi və Rəhnuməni dəvət etmək istəyirəm. Alqışlarımızla. İnşallah. Teşekkür ederim.